Təşəkkürlər. Biz əsas mövzumuza keçməmişdən öncə Bakıda baş verən sel fəlakəti ilə bağlı dostlar. Bugün bütün veriliş boyu belə reklam fasiləsi olaraq müəyyən 1-2 dəqiqə təqdim edəcəyəm. Diqqət ekrana. Hal-hazırda, Sabunçu körpüsünün altıdır hal-hazırda. Dörd nəfər öldü. İşləsiz yağışdan 4 nəfər ölüb. Yağışdan ha, seldən yox, hələ yağış yağıbdı. Bir dərdi var, salıb qoynuna. Sinəsində daşıyır, başını dikib aşağı. Bir qarnı tox, bir qarnı aç yalavac. Tarlada mal kimi işləyir. Yedirir salımları, özü isə bir qarın yeməyə möhtac. Dinməsə olmur, dinsə başına çəkirir hər... Bu kadrlara diqqətlə baxın dostlar. Bakının mərkəzində, paytaxtda, bir dövlətin paytaxtında, bir keçiddə, yeraltı keçiddə. Toplanan suda 2 nəfər boğulub, ölüb. Şəhərin mərkəzində. Dənizdə deyil ha bu. Bu daşqın deyil. Bakının mərkəzində, keçiddə. 2 nəfər ölüb. O cavan oğlan da onları xilas etmək üçün atılıb, xilas edə bilmir. Baxın. Bir dənə Ford batıb, 2 dənə də qaqaş. Çıxarda bilmirlər heç. Qaqaş da getdi ki, getmək istədi ki, çıxartsın. Yarı yoldan qayıtdı. Sabunçu keçidi. Qamçımızın Sabunçu keçidinə gedən yol. Biz hal-hazırda Suraxanı Sabunçu ərazisində yerləşən tunelin qarşısındayıq. Burada suyun hündürlüyü təxminən 4-5 metrə çatır. İşləsiz, suyun hündürlüyü 4-5 metrə çatır. Deməli, pulu yeyiblər, alt yapını vaxtında düzətməyiblər. Kanalizasiya yoxdur. Adamların ağlı kəsmir ki, bu yaxşı, bu keçidi sən bu dərədən elədin. Bura yıxışa zuhara gedəcək. 4 metr su qalqıba kişilər. Bura keçmiş Komsomolkada deyirlər, İddia olunur ki, bax, Fövqəladə Hallar Nazirliyinin canlı və texniki qüvvəsinin cəlb olunduğu, bax, bu ərazidə 2 maşın batıb və bilinmir, maşının içində insan var yoxsa yox, axtarışlar davam etdirilir. Biz hal-hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Müvəssil Allahverdiyevə yaxınlaşıb, ərazidə aparılan bu tədbirlərlə bağlı ən son məlumatı diqqətinizə çatdırmağa çalışacağıq. Buyurun. İstərdim ki, bax, hal-hazırda həmən o suyun altında iddia olunur ki, avtomobillər qalıb, onunla bağlı məlumat verəsiniz və görülən tədbirlərlə bağlı. Hal-hazırda bu ərazidə bizim nazirliyin canlı qüvvəsi və texnikası axtarış xilas etmə işlərinə cəlb olunur. Bura aiddir yanğın mühafizə xidməti, dövlət yanğın mühafizə xidməti, sürüşlü xilas etmə xidməti, kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidməti, Bakı Regional Mərkəzinin əməkdaşları və mümkün müdafiə qoşunları ümumi bütün axtarışlara cəlb olunur. Bu ərazidə, bəli, bizdə olan məlumata görə 2 dənə avtomobil suyun altındadır. Ancaq orada vətəndaşın olub-olmaması haqqında hələ tam məlumatımız yoxdur. Amma buna baxmayaraq, bizdə hal-hazırda axtarışlar davam etdirilir. Əlavə olaraq sizə məlumat veriləcəkdir. Təşəkkür edirəm. Çox sağ olun. Bir daha xatırladaq ki, axtarışlar davam etdirilir. Ümid edək ki, həmən avtomobillərin içərisində vətəndaşlar yoxdur. Bizdən bu qədər. Gözünüz APA televiziyasında olsun. Ən son hadisələri bizdən izləyin. Biz veriliş boyu dedim, mən bu kadrası təqdim edəcəm dostlar. Amma indi bu söhbət gedə-gedə baxdım, gördüm ki, yazıblar ki, 4 yox, 8 nəfərin öldüyü bildirilir, Abil bəy. Yağış yağıb şəhərə. Üzr istəyirəm. Deməli, dünən bizim dostlar TikTok-da araşdırma aparıblar, TikTok-a verilənlər. 15 nəfərə yaxın ölü var. 15 nəfərə yaxın. İzlədirlər. Evlərdə suyun içində batanlar var. Hətta uşaq boğulan uşaqlar var. Yaşlı adamlar var. Bax, belə 15 nəfərə yaxındır.
kadrlar var. Bir şey deyim ben qonaqlarımıza, ola bilsin ki kiminsə işi olsun qonaqlardan, istənilən vaxt çıxa bilərlər. Yəni artıq elə ki kanal yaydınız buradan, sizin kanallar işe başladı. Elxan bəyini mən bilirəm ki orada dedim ki bombaların altında fəaliyyət göstərir. 50 dənə işi var. Yəni istədiyi vaxt ekran tərk edə bilərsiniz burada. Sadəcə olaraq buradan çıxın. Yəni studiyadan çıxsanız sizin dayanlar verilişiniz. Teşekkürler. Elxan Bey, devam edersiniz mi? Bəli. Devam edersiniz deyim mi? Siz buradasınız yoksa? Güzel, hala buradayım. Hala buradayım. Tabii ki büyük faciədir. Allah yine ne bileyim, ölenlerimize rahmet eylesin. Hem Türkiye'de hem Azerbaycan'da bir de bildirmek istedim. Teymur Bey yani yoldaydı. Bilirik, yani özü haberdarlık eləmişdi. Biraz ləngiyəcək. Türkiye'de baş verenler birbaşa Rusiyanın əlidir, çünkü Türkiye döyənləri əzizimiz, axsaqqalımız Mustafa Ağa Cəmilovun da iştirakı ilə Ukrayna Hərbi Sənaye Kompleksi başçısı ilə Türkiye Hərbi Sənaye Kompleksi başçısının hərbi sənayelərin əməkdaşlığı müqaviləsi imzalandı və bir xəbər də dünən axşam deməli, Sayın Erdoğan Rusya getməzdən əvvəl bir fərmanda imzaladı. Bu fərmanda ondan ibarətdir ki, Avropa Birliği və Yaponiya və Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, dörd birliyin, bir birliyin, üç dövlətin Rusiyanın raket texnikasının istehsalında 50 komponentdən, yəni paralel import deyirlər, xaricdən aldığı malların 40-ına Türkiyə dönənləri bu gündən Gömrük Komitəsi qadağa qoyub. Və təbii ki, biz bir mənalı olaraq bu mənada bu hadisənin, bu terror aktının baş verməsi Rusiya xarici kəşfiyyatının, onun terror dəstələrinin, təbii ki, üstadçılacaq istənilən aldı, onsuz da PKK Rusiyanın, Primakovun və Heydər Əliyevin yaratdığı təşkilatdı. Yadınıza gəlirsə, mən demişdim, daha doğrusu bu faktdır, Qurban Bey, bunu siz bu namdan yaxşı bilirsiniz. Əbülfəz Elçi Bey, rəhmətlik Kələkin qaydanda dedi ki, PKK'nı Primakovun Heydər Əliyevi yaradıb, nəsə güya gücəndilər ki, versinlər məhkəməyə, heç kəsinə məhkəməyə vermədi, nə bu mövzuda bir söhbət olmadı. Təbii ki, Türkiyədəki terror bizim bugünkü hakimiyyətin birbaşa ən yüksək dairələri ilə bağlıdır. Bunu da bilməyənlər yəqin ki, azdır tamaşaçıların arasında. Bu həqiqətdir. Hər birinə Allah rəhmət eləsin, demem, dualarımız qardaşlarımızlandır, o cümlədən də ki, o yağışla belə olsa, nə bilim, yerəndə Ukrayna diri qala suyun altında yağışlar mövsümü başlayıb, amma bircə dəqiqə, 10 dəqiqəsində baxırsan ki, Teymur bəy olub Kiyevdə, siz də yəqin olmuşsunuz. Heç bir yerdə bir su görməzsən, günlərlə yağır, elə bizim vedrədən su tökürlər. Bir yerdə dayanmaz, çünki sistem işləyir də, yəni bu, bunun buna pullar ayrılır, təmizlənir, nə bilim, insanların qayğısına qalırlar, ya da gələk şəhərin hamısı diri istifa verir. Qurban bəy, deməli, iki Ukrayna prokuroru özünə əlillik vəsiqəsi düzəltmişdi Ukraynada. Dünən Ukraynanın baş prokuroru istifa verdi, Igor Ostin. Bəli, dünənləri istifa verdi. İki dənə prokuror, yəni çağırışçı həddində olduğuna görə, özlərinə əlillik vəsiqəsi düzəldiblər ki, güya ki, əlildilər. Yəni, tutaq ki, sabah prokurorluqdan çıxarılsalar, əskəriyə də gedə bilərlər də, belə deyək, səfərbəri hamiyə aiddaq. Dünənlər baş prokuror eşidən kimi çıxdı televizora, dedi ki, mən istifa verirəm, mənim kadr siyasətində səhvim var. İki rayon prokuroru ancaq. Ukraynanın da 536 rayonu var. Bunun üçün mədəniyyət lazımdır.